hesabından 62 nəfərin adına pul çəkiblər bunlar. Bankə pul ödəmədiyi halda bunlar banki müdiriyyəti verib bunları məhkəməyə. Bizi narahat edən burada maddələr var. Birincisi, mənim uşağımın günahı yoxdur. Kanalımıza Qəbələ şəhər sakini Oktay İsayev müraciət edərək deyir ki, onun oğlu İsazadə 6 ay Qəbələ şəhərində telefon mağazalarından birində satıcı işləyirdi və həmin mağazanın sahibi onun oğlunun saflığından istifadə edərək ondan atası xəstə olduğu üçün atasına pul lazım olduğunu deyib və banklardan birindən 6 ayın və onun gətirdiyi 11 nəfərin adına kredit götürüb və hazırda onun oğluna və əlavə 2 nəfərə isə haqsız yerə 8 ildən artıq həbs cəzası verilib. Şikayətçi dövlət məmurlarına aid edilən maddələrin onun oğluna tətbiq edildiyini deyir və məsələnin dəqiq araşdırılmasını, cinayətkarların isə cəzalandırılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Qəbələ rayonu Maxluqovan kəndindən İsayev Oktay siz narahat edirəm. Bəli, deməli belədir. Mənim evladım İsazadə Altay Oktay oğlu Qəbələ şəhərində bir telefon mağazinində satıcı kimi fəaliyyətə başlamışdı. Müdürü bundan xahiş edir ki, bəs atam xəstədir, sən mənə qohumu əqrəbəndən bir iki nəfər gətir, mənim bankdə tanışım var, mən bankdan pul çəkəcəm. Atamı xəstəliyinə əlaqədar balinsiyaya aparacağam. Bizim uşağın saflığından istifadə edib, bizim uşaq da elə bir ki, qohumu əqrəbələrindən, sinif yoldaşlarından bir 11 nəfəri gətirib buna müdürünə, mağazin müdürünə təhvil verib. Bu da kredi şöbə müdürü ilə, bankin kredi şöbə müdürü qızla nişanlı olublar. Həm də əlbir olub, bankdan saxta sənətlə pul çəkiblər. O cümlədən, bunları elə bir ki, 2018-ci ildə bankin mütəxəssisləri tərəfindən hamısının xəbəri olub. Bankə pul ödənmədiyi halda, elə bir ki, insanların 62 nəfərin adına pul çəkiblər bunlar. Bankə pul ödəmədiyi halda bunlar banki müdiriyyəti verib bunları məhkəməyə. Məhkəməyə də gəlib Baş Prokurorluğun Korrupsiya Şöbəsindən Ceyhan Rızayev var idi. Gəldi, o Qəbələ rayon prokurorluğunda bu işi apardı. Sonra işi adlandırdılar bir il müddətində Şəki Ağır Cinayətlərinə. Şəki Ağır Cinayətlərdə bir il istintaqı aparandan sonra bankin işçiləri, bankin kredi şöbə müdürü həmən qız, bunlar hamısı qaldı çöldə. Bu uşaqların üçünün də 3 nəfər idi. Bizim evladımızdı, 2 də əlavə. Bunların üçünün də, bunlar müştəri gətirən qismində olublar. Bunların üçünün də verdilər türməyə. Hökum oxundu, hərəsinə 8 il, 8 il yarım, 8 il 3 ay bizim evladımızdadır. Bunlar hazırda elə bir ki, Şəki türməsində yatırlar. Sizdən xahiş edirəm artıq dərəcədə. Buna qoyulan, bizi narahat edən burada maddələr var. Birincisi, mənim uşağımın günahı yoxdur. İkincisi də, buna qoyulan maddələr araşdırılıb, indi baxıram ki, 32.5-dir, 179-dir, 308-dir, 311, 313-cü maddələrdir. Bunlar devlet məmurunun maddələrini götürüb, natamam orta təhsilli insana qoyublar. Nə dərəcədə düzdüyünü, yəni mən bilirəm, amma onlar hakim tərəfindən heç bir köməkliyi olmadı. Biz verdik elə bir ki, mart ayının axırında mən vermişəm apellyasiyaya. Apellyasiyada 8-9 ay getdi, heç nə eləmədilər. Müraciət elədik, köməkliyi olacaqdı, 308-dən 311 maddələri götürüləcəkdi. Heç bir şey götürülmədi. Hal-hazırda Şəki türməsində yatırlar. Mənim evladım İsazadə Altay, heç bir rəsmi iş yeri yoxdur, devlət məmuru deyil. Buna qoyulan maddələr qətiyyən düzgün deyil. Mən bu maddə ilə narahatam. Bu maddələr barədə istəyirəm mənə köməkli edəsiniz. Mənim uşağım günahsız yerə içəridə yatır. Günahı olan bankin üzvləridir. Hamısı kredi şöbə müdürü həmən qızdır. Pulu götürənlər, pulu dağıdanlar, banki sökənlər hamısı qalıb çöldə. Günahsız uşaqlar içəridə o boyda işlərlə yatırlar. Bu boyda da haqsızlıq olmaz. Xahiş edirəm sizdən köməkli edəsiniz.